10 noyabr bəyannaməsi faktiki olaraq Ermənistanın kapitulyasiya aktı. Erməni silahlı birləşmələrinin Azərbaycan ərazisində qalması tamamilə qəbul edilməzdir. Bunu Prezident İlham Əliyev bu ilin 6 ayının yekunlarına həsr olunan müşavirədəki çıxışında deyib. Prezident Əliyev Rusiya tərəfinində 10 noyabr bəyannaməsini imzaladığını bildirərək, Rusiyanın erməni silahlı qüvvələrini Azərbaycan ərazilərindən çıxmağa məcbur etmədiklərini əlavə edib. Və müharibədə məğlub edilmiş tərəf kimi Ermənistan özlərinə öhdəliklər götürür. Ve bu öhdəliklər orada açıq-aydın gösterilir. Ve onlardan biri erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılmasıdır. Bugüne kadar bu məsələ öz həllini tapmayıb. Ve biz dəfələrlə məsələ qaldırmışdıq. Ancaq Ermənistan bunu uzadır. Eyni zamanda biz Rusiyanın hərbi rəhbərliyi qarşısında bu məsələni qaldırmışdıq. Və bir neçə ay bundan əvvəl Rusiyanın Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxsi Azərbaycanda səfərdə olarkən bizim Müdafiə Nazirliyinə söz vermişdi ki, iyun ayına qədər erməni silahlı birləşmələri Qarabağdan çıxarılacaq. Ancaq bugün artıq iyulun ortasıdır. Bu məsələ öz həllini tapmayıb. Ermənistan 10 noyabr bəyannaməsinə zidd olaraq bu öhdəliyi yerinə yetirmir. Rusiya sülh məramları, hansı ki Rusiya tərəfi də 10 noyabr bəyannaməsini imzalayıb, onları buna məcbur etmir. Və əlbəttə ki, bu dözülməz vəziyyətdir. Çünki erməni silahlı birləşmələrin Azərbaycan ərazisində qalması tamamilə qəbul edilməzdir.